Türkiyə kəşf fiyatı meşələri yandıran iki nəfəri ələ keçirib. Kanal 13 Publika Aza istinadən xəbər verir ki, Manisa, İzmir və Bursa'da kəşfiyyat aparıb, meşələri yandırdıqdan sonra Türkiyədən qeyri-legal yollarla qaçmağa çalışan PKK, KCK, PYD, YPG terror təşkilatının üzvü olan Suriyalı iki qardaş saxlanılıb. Türkiyə Milli Kəşfiyyat İdarəsi, Daxili İşlər Nazirliyinin Təhlükəsizlik və Jandarma Qüvvələri sözü gedən iki qardaşın Manisa vilayətinin Turqutlu rayonunda olduğunu müəyyən edərək yaxalayıblar. Altyazı M.K.